Ermənistan vətəndaşlarından ibarət terrorçu silahlı birləşmənin 13 üzvü barəsindəki cinayət işi üzrə məhkəmə prosesi davam etdirilir. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azad Məcidovun sədrliyi ilə keçirilən prosesdə məhkəmə istintaqının başlandığı elan edilib. Prokuror ittiham haqtını elan edib. İttihama görə təqsirləndirilən şəxslər qanunsuz şəkildə odlu silah Döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə edərək qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələr yaradıblar. Sözü gedən şəxslər ötən ilin noyabrın 17-sində dövlət sərhədini qanunsuz keçərək Xocavənd rayonunun Hadruz kəsəbəsindəki Meşəlik ərazidə yerləşiblər. Onlar ötən il dekabrın 13-ünə qədər həmin ərazilərdə terror təxribat törətməkdə ittiham olunurlar. Belə ki, ittiham olunan şəxslər habelə ayrı-ayrılıq şəxslərə silahlı baskınlar edib, ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq Azərbaycan dövlət hakimiyyət orqanları və beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edib əsində təsir göstərmək məqsədi ilə insanların həlak olması, onların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanının vurulması və başqa ictimai təhlükəli nəticələrin baş verməsi təhlükəsiz yaradan partlayış, yanğın və digər terror əməlləri törədiblər. Hakim bildirib ki, təqsirləndirilən şəxslərin törətdikləri əməl məhkəmə istintaqında təsdiqini taparsa, onlar 14 ildən 20 ilə qədər və ya ömürlük azadlıqdan məhrum edilə bilərlər. Daha sonra təqsirləndirilən şəxslər ifadə verib, bildiriblər ki, onlar ötən il noyabrın 27-sində Ermənistan sərhədlərini qorumaq üçün hərbi komissarlığa cəlb ediliblər. Daha sonra oradan Laçına və Xocavənd istiqamətinə gətiriliblər. Nəticədə onlar Azərbaycan hərbiçiləri tərəfindən saxlanılıblar. Qeyd edək ki, məhkəmə prosesi iyulun 5-də davam edəcək.